Bildiyiniz kimi, Azərbaycanda ictimai-siyasi fəaliyyətimlə əlaqədar olaraq uzun müddətdir ki, ölkədə hüquq-mühafizə orqanları tərəfindən təqib və təzyiqlərə məruz qalırdım və bu haqda kifayət qədər məlumatlar var, mövcuddur. Və ən son dönəmlərə yəni toxunmaq istəyirəm. Azərbaycanda son dönəmlərdə fəaliyyət göstərdiyim təşkilatda, yəni İşkəncələrə qarşı Azərbaycan Komitəsində fəaliyyətim dönəmində Azərbaycan hüquq-mühafizə orqanları məndən tələb edirdi ki, mən onlarla birgə əməkdaşlıq edim. Lakin mən onların yəni təkliflərini rədd verdim və onlar mənə ondan sonra digər yəni qurulmuş bir ssenari əsasında narkotik ittiham irəli sürmək fikrində idilər. Təəssüf ki, bunu da isbat edə bilmədilər. Qeyd edək ki, Azərbaycanın hüquq-mühafizə orqanları, yəni onlarla əməkdaşlıq etmədiyimi və onlarla razılaşmadığımı nəzərə alaraq hesab edirdim ki, bunlar yəni məni ittiham edəcəklər, saxta ittihamlarını və həbs edəcəklər. Bu, bildiyiniz kimi, bu kimi qondarma ssenarilər ölkədə kifayət qədər hökm sürür. 2017-ci ildə Gürcüstana gəlmişəm, Gürcüstanda mühacirət etmişəm. Gürcüstanda isə mühacirət etdiyim dönəmlərdə ilk Gürcüstandan jurnalist Əfqan Muxtarlı oğurlandı, Azərbaycan tərəfinə verildi. Ondan sonra həmin dönəmlərdə və ondan sonra biz qonşu ölkənin, yəni dost bildiyimiz ölkənin ərazisində Azərbaycan tərəfinin müəyyən şəxsləri, belə deyək, göndərilmiş şəxsləri Azərbaycanlı ictimai-siyasi fəalları Gürcüstanda təqib edirdilər və izləyirdilər. Digər bir fakt isə Gürcüstanda sığındığım anda Miqrasiya Daxili İşlər Nazirliyinin Miqrasiya Departamenti mənə yəni mühacirət haqqında rədd cavabı vermişdir müraciətimlə əlaqədar. Rədd cavabında bildirilmişdir ki, mənim Azərbaycanda heç bir təhlükə gözləmir, heç bir təhlükə mövcud deyil. Bununla bağlı mən məhkəmə çəkişmələrimiz var. Hazırda isə mən bu yəni qərarla razı deyiləm. Məhkəməyə müraciət etmişəm. Digər tərəfdən isə mənim təqib olunma faktına bağlı cinayət işi başlanmışdı. Və oradan Gildan həbsxanasında köçürüldüm. Orada 1-2 gün qaldım. 2 gündən sonra mənimlə müstəntiq yenidən vəkilimlə birgə gəldi, mənə yenidən bir təkrar suallar verildi. Sən yəni könüllü olaraq eksidrasiya olunmasını istəyirsənmi? Mən vəkilə belə cavab verdim. Mən bu haqda daha öncə cavablandırmışam. Mən heç vaxt yəni eksidrasiya könüllü olaraq eksidrasiya olunmayacağam və bu qanuna ziddir. Mənim burada Gürcüstanda kifayət qədər proseslərim var və siyasi fəaliyyətim, ictimai fəaliyyətim mövcuddur. Və eyni zamanda da Gürcüstanda Hüquq və Azadlıqlar Müdafiə İnstitutunun direktoruyam. Burada yenə də fəaliyyətimi davam edirəm. Bu da ki, qanuna ziddir. Lakin bu müstəntiqin bu cavabı aldıqdan sonra mənim həmin günü səhəri oradan başqa bir həbsxanaya eksidrasiya olundum, yəni köçürüldüm. O da ki, Gürcüstanda, demək, Rustavi şəhərində, yəni belə deyək, biz qapalı həbsxanaya köçürüldüm. Qapalı həbsxanada, demək, tək nəfərlik otaqda saxlanıldım. Orada yəni üç tərəfdə müşahidə kameraları mövcud idi. Orada kifayət qədər maksimal şəkildə psixoloji işgəncələrə məruz qalmışam və orada məni psixoloji işgəncələr verilməklə hiss etdirirdilər ki, mən yəni könüllü olaraq ekstradisiya olunmağımı istəyim, razılaşım. Bu təəssüf ki, baş vermədi və məni dostlarım, təşəkkür edirəm bütün soydaşlarıma, dostlarıma. Yəni, dostlarımın dəstəyin nəticəsində girov müqabilində azadlığa çıxa bildim. Hazırda isə qarşıda həm prokurorun protezi mövcuddur, həm də mənim apellyasiya şikayətim. Digər məsələ isə mənim yəni Gürcüstanda sığınacaq verilməsinə dair yəni məhkəmə prosesi davam etməkdədir. Gürcüstanda 2 dəfə hüquq pozuntularına, yəni üç dəfə hüquq pozuntuları qeydə alınmışdı. İlkin hüquq pozuntuları isə saxlanılan zaman baş vermişdi. İkinci
Hüquq pozuntusu mənim, yəni könüllü şəkildə iksizdasiya olmağımı tələb etməkdir. Yəni onların hüquqlar, yəni hüquqlar çərçivəsində deyildir ki, mənə məcbur etsinlər ki, sən könüllü iksizdasiya olmağını, yəni olunmalısan. Digər məqam isə ondan ibarət idi ki, məni qapalı, yəni tipli həbsxanada saxlanmaları və psixoloji işgəncələrə məruz qaldığımdan ibarətdir. Və hal-hazırda biz azadlıqdayıq. Kifayət qədər maddi sübutlarım mövcuddur. Kifayət qədər maddi sübutları məhkəməyə təqdim etməyə hazırlaşıram və inanıram ki, Gürcüstan hökuməti bir daha, yəni təkrarən, yəni özbaşınaçılıq hərəkətlərə son qoyulacaq və burada sığınan siyasi mühacirləri məcburi şəkildə və oğurluq yolu ilə və qeyri-qanuni yolla Azərbaycana ekstradisiya etməyəcəkdir. Biz bu halda bütün yəni diplomatik korpuslara müraciətim var və bu yaxınlarda geniş şəkildə press konfransım olacaqdır və ətraflı isə çıxışlarım olacaqdır. Hələlik isə bu qədər, çox sağ olun.